Nöbeti bir neçe videoda evvelce dediğim gibi biznesin onun sayımlarından nece farklı bir kurum olduğu hakkında danışacağım. Ve misal olarak özümden danışacağım. Ki ben biznes kuracağım, biznesi işletmeye başlayacağım, sonra inkişaf ilettireceğim, sonra biznesten pul götüreceğim, sonra ne seyredeceğim ve bunların biznesin esas düsturu olan assets beraberdir. Liabilities plus kapitalda nece eksi olduğu barədə danışacağım. Birinci misal oldu ki, mən biznesi başlayıram. Gəlin yazıq. Start. Start of the business. Biznesi başlamaq üçün nə etmək lazım? Birinci biznesi pul qoymaq lazım. Və mən deyək ki, belə bir adam gəlirəm və bir biznes qururam. Bu biznesi yaratmaq üçün, qurmaq üçün mən biznesə kapital verirəm 1000 manat dəyərində. Əlbəttə, dediyim kimi, şirkətlə mənim aramda bir sərhəd var. Bu 1000 manat mənim pulumdur. Və mən bunu şirkətə verəndən sonra mənim 1000 manatım olmur, şirkətin 1000 manatı olur. Gəlin, baxaq, nə yoxşur. Aktiv bərabərdir, liability, üstə gəlinsin, kapital. Əgər şirkətə 1000 manat daxil olursa, deməli, şirkətə pul daxil olur. Şirkətin pulu var. Şirkətin pulu şirkətin aktividir. Şirkət həmin puldan istifadə edəcək və gələcəkdə hansısa əlavə pul qazanacaq, hansısa bir dəyər qazanacaq. Ona görə biz bu 1000 manatı aktivin altında yazmalıyıq. 1000 manat. Pozitivdən, yəni artdı. Amma şirkət bu 1000 manatı kimdən alıb? Bu halda məndən alıb və mən təsisçiyəm, səhmdarım, shareholderim. Şirkət bu 1000 manatı shareholder, yəni mənə borcludur. Yazımıza gəlirsək, biz liability və kapital arasında bir-birindən böyük fərq qoymuşduq. Hər ikisi öhdəlikdir, şirkətin kiməsə qarşı öhdəliyidir. Liability şirkətin kənar şəxslərə qarşı öhdəliyidir. Kapital şirkətin təsisçilərə qarşı öhdəliyidir. Və bu halda şirkət həmin bu 1000 manatı mənə, yəni öz təsisçisinə, shareholderinə borcludur. Ona görə bu 1000 manat hansı ki aktivə gəldi, düşdü. Eyni vaxtda gəlib kapitala da düşməliyik. Çünki bu şirkət mənim ona verdiyim 1000 manatı mənə nə vaxtda geri qaytaracaq. Və gördüyünüz kimi bərabərlik ödənir. 1000 bərabərdir 1000. Hər şey gözəldir, hamı sevinir və biznesi başladıq. İndi davam edəyə görə sonra biz bizneslə nə edə bilərik və bunlar assets bərabərdir, liability plus kapitalda özünü necə göstərəcək.